Fövqəladə Hallar Nazirliyi tərəfindən Türkiyədən dəvət olunmuş peşəkar klinik psixoloq və psixoterapevtlər Nazirliyin mütəxəssisləri ilə birlikdə müharibə nəticəsində mənəvi psixoloji problemlər yaşayan vətəndaşların, o cümlədən uşaq və yeniyetmələrin psixoloji reabilitasiyasını davam etdirir. İndiyə qədər ümumilikdə 1600 nəfərə yaxın, o cümlədən 130-a yaxın uşaq və yeniyetməyə 3300 seansdan çox psixoloji yardım göstərilib. Hazırda psixoloji yardım işi Bakı, Lənkəran və Qəbələdə davam etdirilir. Qeyd edək ki, ödənişsiz həyata keçirilən seanslarda iştirak etmək üçün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xətti ilə əlaqə saxlamaq lazımdır.